Sadakat xala, nəsə olub? Yox, hər şey yaxşıdır. Ali xanımın evindəki şəkil. İndi də ataşın bədənindəki o iz. İnana bilmirəm. Neçə illərdən sonra oğlum qarşımda dayansın və mən də onu oğlum deyərək qucaqlayıb bağrıma basa bilmirəm. Xanım, mən sizə dedim axı, qadını çox incitməyin. Mənə ağıl öyrətmə. Onu danışmağa sənə sərf eləmirdi. Ölməyində də sənin əlin var. Öldü, özü ilə də sirrləri apardı. Şura xanım, mənim sizdən heç bir sirrim yoxdur. Ona hələ baxarıq. Ata, nə olur? Uxta, birdən bir arvadın ürəyi yıxdı. Onsuz da neçə gündür təzyiqə qalxır düşür. Zorla saxlayırdı. Siz nəsə dediniz ona? Ha, yox, nə deyəsiydi ki? Yaxınlaşdı, salamlaşdı, xal əhval tutdu. Dedim ki, bizi tanıyırsan, bəs salıq tanıyır. Sonsuz da neçə gündür halı da yaxşı deyildi. Açığı biz özümüz də ümid eləmirdik, gözləmirdik. Heç nə, onda biz də daha əlimizdən gələn elədik. Yaxşı, onda siz gəlin. Yaxşı. Yaxşı. Sağ olun. Olduq da, görüşəlim. Gəl mənə. Sadakat xala, nəsə olub? Mənə rahat deyə bilərsiniz. Mən də sizin bir oğlunuz. Çox şey olub, Ataş. Çox şey. Sizə mən su gətirim. Yox, yox, lazım deyil. Sənə bir şey danışmaq istəyirəm. Buyur, Sadakat xala. Mən öz körpə ovladımı bəzi səbəblərə görə məcbur qalıb atmışam. O başqa uşaqlardan fərqlənirdi. Onun da sənin kimi sinəsində bir iz var idi. Nə elə bilirdin bir dənə məndə deyə bu iz? Mən özümə kompleks yaradırdım. Nə deməksən, Sadakat xala? Demək, sən oğluna. Sadakat xala, bir iskən çay verə bilərsən. Görüm, anamın çayı tatlıdır, yoxsa sənin. Yaxşı gətirirəm. Oğuz, gedək evəm. Sənin bütün paltalarını yığım, gedək biraz bizdə qal. Gəl, yavaş oğul. Mən anamı yenidən yatmağı istəyirəm. Yaxşı, gedək biraz bizdə qal, sonra qayıdarsan evə. Yaxşı oğul. Yaxşı. Gəl.
Siz yine içirsiniz? Geç otağa gelirim. Yine diyende ki, tel gitmiştim ki. İçirəm, içmirəm, sənə nə bala? Axu xanım, sən mənim işlərimə çox qarışırsan ha. Qarışaram da, bütün günü boş-boş içirsən. Onansa geç öyrək pulu qazanda, nə oturumsan? Mən niyə qazanım ki? O de, o boyda ol büyütmüşəm. Geçsin kazansın da. Bir de ki görme, hara aparmışsın onu. Çok maraqlıdır da. Çok. Ya anamı taptın. Ne danışır ya bu? Anamı taptık nedir? Nazirə xalanın yazdığı məktubu taptık evinizden. Orada Oğuz'un əsr anası arada qalır yazılıb. Biz de hemen ünvana getdik. Çoxdan yazaydım. Mənim də canım qutarardı bu anı axtarmaq məsələsindən. Bəs necə oldu? Həmin yeri tapa bildiniz? Tapa bildik. Amma ki, dedilər qadın rəhmətə gedib. Necə yani rəhmətə gedib? Ooo, nə pis oldu bu. Ev yok, kısmet böyleymiş. Köbele. Ben onu bilirim ki, o kadının ölümü ailen üreyici oldu. Yani yine baştan kurban oldum sen. Valiye var ha. Hele başımıza çok oyunlar açacak. Aynen. Ne ana ana salıp bu da. Yaxşı fikir verme. Yaşlı adam da ağlına ne gelir onunla danışır. Onun xəsiyyətini məndən yaxşı bilirsən ki, sən. Altı mən. Nə vaxta qədər? Nə vaxta qədər bu davam eləyəcək? Yəni, çox dözməliyəm hələ. Mən anamın əvəzindən səndən üzr istəyirəm. Oldu? Nə yaxşı ki varsan. Nə yaxşı ki yanımdasan. Altay. Ha. Sen bana demedin axı. Ataşı niye qovmusan? Ataş barədə məndən heç nə soruşma. Niyə axı? Nə olub? Mən onu oğurluqdan silmişəm, məsələn. Sən nə danışırsan? Neyini bataş? Of. Sonra danışalım. Sonra? Yok yok, indi danış, xayiş edirəm. Sən qalx otağına, gəlib sənə bir video göstərəcəm. Onda özün hər şeyi biləcəksin. Video? Hə, hə, qalx. Yaxşı. Qalx. Yaxşı. Mənə sizin köməyiniz lazımdır. Nə desəz eləyərəm. Təki sübut edim ki, o mənim oğlumdur.
Atası da o yaşlaftı. Bunun için gerek DNK analizi edeceksin. Qan analizi vermek lazımdır. Qan analizi? Ateşten götürebilirim. Ama kemandardan necə götürüm bilmirəm. Qan analizi olmasa da olar. Saçından bir tük götürsən de olar. Onu elə bilərəm. Narahat olmayın. Sənə sən bu işlerin başını bıraxasan. Çünkü bunun maddiyyəti de var. 3000 manat xərci var. Sən de deyirsən ki pulun yoxdur. Eybi yox, mən taparam. Narahat olmayın. Əsas odur ki oğluma qovuşmalıyam. Yaxşı. Ondan sen benim dediklerimi elə. Çok sağ olun. Yaxşı. Bak. Sən səhv başa düşmüsən. Axı, niyə belə eləsin? Narkotik başını xarab edir də. Yox, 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 baxa bilmərəm. Baxa bilməzsən. Altay, biz onunla söhbət eləmişdik axı. Hər şey başa salmışdıq ona. Dedik ki, ay bala, bu yolun axırı yoxdur. Ha, bunu eləyən hamı sana mı? Dedim ki, uşağı boyda herkes övün böğütmək olmaz. Yeniyim. Bəy nəsildi də, xanımdı. Mənim sözümü eşitmədi. İndi hala, cavab ver. Ataş, Ataş, Ataş. Onu belə eləyirsən, Ataş. Altay. Ona görə çox narahatım. Qorxuram, başına bir iş gələr. Narahat olma. Birisi soyuyanda qayıdıb gələcək. Sən qəti narahat olma. İndi necə eləyəcək ya? Aliyə 100% nəyisə gizlədir. Nə olursa olsun. Mən bu məsələnin axırına çıxmalıyam. Kaş arvad ölməyəydi. İşim çətinə düşdü. İndi qaldı Ataşın saçından analiz üçün tük götürmək. Sən narahat olma. Mən sarğını dəyişirəm. Nə əziyyət çəkmişsə Sədaqət xala? Sarğını dəyişmək lazımdır. Eybi yox abala, çox da fikir eləmə. Mən özüm yetimliklə böyümüşəm. Beyhud dayı, o qadın Oğuz'un anası deyilmiş. Başa düşmədim. Necə yəni Oğuz'un anası deyilmiş? Bayaq sən özün danışmadın ki, həmən yeri gedib tapdıq. Sən demə, həmən qadın rəhmətə gedib. Demədin? Dedim.
Biz getdik həmin qəbirsallığa. Orada qadının qonşusu var imiş, hansı ki onu yaxşı tanıyırdı. O da bizə dedi ki, qadın sonsuz olub və heç vaxt onun uşağı ola bilməzmiş. Behbud, sənə bir yaxşılıq eləmək istəyirəm. Oğuzun anası yaşda ölmüş bir qadın tapmaq lazımdır. Sonra həmin o ölmüş qadının adından bir məktub yazırsan. Güyək ki, ölmüş qadın Oğuzun anasıdır. Qoysan pal-paltarın arasına, Oğuz da açıb oxuyur. Sonra Ahu ilə köməkləşib gedirlər həmin ünvanı, görürlər ki, qadın ölüb. Sadəcə o qadını tapmaq lazımdır. Ben zavodda işleyende bir dostum vardı. Bu yakınlarda bacısından bir yerde kazaya düşüp öldü. Belki o kadının adını yazın bile. Eri gidip boşanmış. Ne olur yazma. Ama uşağı gedenden sonra evi getirdirsen benim adım. Anahtar sözüm getirdim. Aha. Belki hemen adam yalan değil. Yox, ola bilməz. Çünki həmin adam qadını yaxşı tanıyırdı. Sonra biz yenə yaşadıq ünvana getdi, bizə dedilər ki, o qadın sonsuzdur, onun uşağı ola bilməz. Nə bilim, başa düşə bilmirəm artıq. Mən öz adamı istəyirəm. Bəs sizə bezdirdin, yəni? Xəstənə boğazı yıxdı da. Behbud dayı, Down sindromu xəstəlik deyil. Xəstə bax, bunun içəndir. Elə xoşun gəlir, apar evində saxla. Elə parmağa gəlmişəm. Paltalarını yığım, çıxıb gedirik. Yaxşı yol. Xoş getdiniz. Evdə narahatdılar? Hə, anamdır. Götür, danış da. Yox, sədaqat xala istəmirəm. Başıma gələnlərin hamısını bilsinlər. Ataş, düz eləmirsən. O sənin anandır, onun haqqı da hər şey bilmək. Sədaqat xala bildimi? İndi başıma gələnlərin hamısını o biləndən sonra nənəmə deyəcək. Nənəm də yaşlıdandır da istəmirəm, narahat olsun. İstəyirsən, mən danışım. Danış. Alo, Aliyə xanım, salam. Salam. Kimdir danışan? Sədaqətdir danışan. Sədaqət? Sədaqət, sən niyə mənim oğlumun telefonuna cavab verirsən? Ataş haradadır? Siz narahat olmayın. Ataş mənim evimdədir. Ataş sənin evindədir? Niyə? Nə olub Ataşa? Bir şey demək istəyirəm, sadəcə narahat olmayın. Ataş yıxılıb, böyrü cızılıb, ona görə evimə gətirmişəm. İndi yaxşıdır. Necə yəni yıxılıb? Harada yıxılıb? Nə olub Ataşa? Ver görüm bura. Sədaqət, telefonu ver görüm. Ataşa tez. Ataş. İndi heç kəsinə danışmaq istəmir. Hə, nətər danışmaq istəmir? Onda ünvanı de, gələk ora. Əli Nəzmidəki hündür mərtəbəli binadır. İkinci blokdur, dördüncü mərtəbədir. Gəlir yolda. Dur, dur. Dur, hazırlaş, tez. Gedək. Əlimi deyişim. Tez elə. Gedək. O qızın başı işləmir. Birdən oğlumuza beş elədi. Onun başı işləməsəydi, yaralı-yaralı ataşı istəyir. Kömək eləyir. Bura bax. Anamı da heç dedi mi? Yox, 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 demərəm. Əynimi gör, aşağıda deyirəm. Tahir, kefsəni. Mən hardan bilim ki, o qadın sonsuz uydu.
Mamaça zaddı öyle mi ki? Ay o boyda kurduğumuz planı zibil eledin iyi. Ben bilmirəm, bugün notariusu getirdim evi keçirdirsən mənim adıma. Uşaq məsələsində özün həll eləyərsən. Tahir, hiç sənmən. Her şeyi həll eləmişəm. Oğuzu göndərdim, getdi. Ha, neçə vaxt eşitirəm səndən bu boş-boş sözlər, hə? Neçə vaxtdır? Bax, birdən notariusun yanında da oyun çıxardarsan, dayı, məndən incimə. Məndən oynamaq sənin başın üçün deyil. Bildin? Ay Tahir, nə oyun oynamaq, ey? Mən səndən çox istəyirəm ki, bu məsələ həll olunsun, mənim də canım qutarsın da. Narahat olma, sənin canın qutaracaq. Tezliklə qutaracaq. Yaxşı, sən notariusu götür gəl. Yaxşı. Sağ ol, Sədaqət xala. Doyunca yedim, əllərinə sağlıq. İnandırım ki, anamdan dadlı yemək bişirirsən. Buyurun, hanı mənim oğlum? İçəridədir. Ataxan, Ataş. Sənə. Narahat olma, elə biraz. Baxın, görüm çox sıyrılıb. Narahat olma, Sədaqət hala kim çağırmışdı. Gəldilər, yudu, təmizlədi. Bütün nə lazım deyilib. Niyə sıyrılıb ki bu? Ataxan, dur gedək, səni yaxşı həkimə göstərək, dur. Ana, Sədaqət xanım nə lazım deyilib, narahat olma. Polisə xəbər vermişsiniz, Sədaqət xanım? Yox. Niyə? Niyə xəbər verməmişsiniz? Nəyi gizlədirsiniz? Sədaqət hala heç zat gizlətmir. Mən icazə vermədim, heç sizə deyilməyini istəmirdim. Ataş, bu yıxılmaq məsələsini oxşamır. Bu başqa iş oxşamır. Ya, bu saat polisə xəbər verək. Əgər polisə xəbər versiniz, mənim üzümü də görməyəcəksiniz. Ev yox, gələn səfər mən odaram. Yaxşı, ev yox. Nə, anamın öncədim, mən onu yenəm. Mən anama tutmaq istəyirəm. Yaxşı Oğuz, mən sənə söz verirəm ki, sən anamı tapacam. Əlimdən gələn eləyəcəm. Amma sən hələ ki bizdə qal, yaxşı? Anamın şükürünü gələcəm, onu götürəcəyəm. Yaxşı, gəl bunu oynayaq. Bir dənə də oyun oynayaq, sonra gedərik, yaxşı? İndi dedin, ananın şəkilini gətirək, gələk. Yaxşı. Yaxşı, gəl gedək, gəl. Gəl. Başqanı götür. Bağışdan onu, peki. Həbiyyum. Tiyon, gəl. Atar. Bax. Gəl sən ananın sözünə qulaq as. Dur gedək evimizə. Ana, getmirəm. Vəssalam. Bax, yenə tərsli eləyirsən. Ya indi durub buradan siz çıxıb gedəcəksiniz. Ya da ki, mən bir dəfənlik gedəcəm. Hə, bəstirin də. Mən uşaq deyiləm, ya da sizin hər dediyinizdə oturam, duram. Ürəyimdə nə vaxt istəyir, onda qayıdaram evə. Allah bilir, bu Sədaqət uşağın başını nələrlə doldurub. Aliyyə xanım, mən Ataşa heç nə deməmişəm. Əksinə demişəm ki, onlar sənin valideynlərindir. Çalış yanlarda ol, sözünə qulaq as. Sədaqət xanım, burada sizlik bir şey yoxdur.
Narahat olma. Ataş uşaqlıqdan hər kəsin böyüyür. Onun da günahı birbaşa biz valideynlərin üstə düşür. Bundan sonra çətin ki, nəsə düzələ bu iş. Heç də çətin deyil. Mənim uşağım yaxşı uşaqdır. Sadəcə başını dolduran olmasa. Sədəqə xanım, biz gedək. Çaya görə də çox sağ olun. Bir də sizdən xahişim var. Vaxtınız olanda ataşla danışın. Deyin ki, evinə yemişsin. Daha uşaq deyil, vallahi uşaq deyil. Yaxşı, mən bir də danışarım. Çalışaram, elə eləyim ki, evinizə qayıtsın. Zəhmət olmasa, bir də xahiş eləyirəm bu. Bunu da götürün. 200 manatdır. Ataşın dərmanlarına verərsiz. Lazım deyil, hər şey həll eləyirəm özüm. Yox, yox. Nəyəsə lazım olur, xahiş eləyirəm, götürün. Dur, dur. Dur, gedək, dur. Ataş, biz getdik. Yaxşı yol. Oğlum. Sədəqət xanım, sizdən xahiş eləyirəm, gözünüz üstümdə olsun da. Elə hiss eləyin ki, öz oğlunuzdur. Alo. Necəsən? Aha, mən yaxşıyam. Deyəsən, malım vaxtı çatdı bana. Hə, mən mal gətdə. Pulun var? Ədi, var da. Hə, harada sanki? Elə həmin parkda. Gətirə bilərsən. Yaxşı, deyən görüm, nə inirəm. Biraz tez ol. Ataş, amma sən də düz eləmirsən valideynlərə qarşı. Onların sənin üstündə bir valideyn olaraq haqqları var. Bax. Ataş. Hara getdi yenə bu? Yox. Mənim oğlum bunu eləməz. Hə, eşidirəm. Komanda mən, ataş zəng eləmişdim, mal istəyir. Ver getsin. O səndən hələ çox istəyəcək o malı. Yaxşı. Çünki bu zəhirmar zibil narkotik elə şeydi ki, dadına baxdın, evin yıxıldı. Beh, bu da ver, aparsın. Yaxşı? Ya. Hə, Altay. Sənin gözün qabağında oğluvu məhv eləyirəm yavaş-yavaş. Sənə bu da azdır. Serialımız hələ davam edir. Bu nə istəyir, ey mənlə? Alo, işidirəm. Behbud kişi necəsən? Sağ ol, şükür. Salamatçılıqdır. Bir dənə iş var, onu açıtmaq lazımdır. Nə işdir elə?
Yine narkotik satmak meselesidir. Yok, istemiyorum. Birincisi, sen istemeyinle dur. İkincisi de ki, bu defa hürmet veriyeceğim de, narahat olma. Dur gel, geçen defa ki o parkın yanına gözleyirəm sen. Ya, uşaq da orada olacak, malı görürsen. Dur gel, gözleyirəm. Ne zibilə düştük yine. Salam bala. Salam dayı. Yine sen gönderibler. Sen için ne fark var kimi gönderibler? Pulunu ver, malını götür. Neyse beynimi çatlattı. Ala, öz işinle meşgul ol. Senin derdin benimkinden de büyüktü. Ben hele cavanlıkta bir gün görmüşüm ama sen çetin benim yaşıma çatarsan. Hele o zehrimardan hiç kim xeyir görmüyüb. Özünü məhv eləmə, valla. Bax, o yeni ağıl verənlərim gəldi də. Day, Allah yer yedişimin dalınca. Gördünüz de ora mətbəxtdir, bura şüşəbənddir. Bax otaqlara da bax bunlar. Bu böyük otaqdır. Belə. Deyək ki qonaq otağı. Aha. Orada da yataq otağı. Lap yaxşı. Bax kam indi. Kondisionerdir. Ümumiyyətlə 71 kvadrat. Lap gözəl. Onda zəhmət olmasa bir dənə sənədləri gətirərsiniz. Baxın mən. Görüm faydasında da yoxsa yox. Sakir. Bu alkaşın biridir. Sənəddən zaddan başa çıxmır. Tez bazar eləyə qutarsın gəlsin. Əşi narahat olma. Sənədlər qaydasında olundan sonra burada nə var ki? Narahat. Güzələr. Buyurun. Hə, sənədlər deyirəm. Aha. Lap gözəl. Deməli, bu evdə üç növə qeydiyyatdadır. Aha. Yoldaşım rəhmətə gedib. Oğlum bir də mənim. Allah rəhmət eləsin. Allah ömrünüzü rəhmət eləsin. Deməli, bu... oğlumuz 2000-ci ildir. Onun da payı var, ha, burada. Xəstədir. Down sindromu xəstəlidir. Down sindromudur. Yox, yox. Onda ev keçməlidir. Siz nədir bizə? Sonra mal vüsat qolar da. Keçirək də. Ha, üç növ. Tahir, bir dəqiq olun. Tahir, evin qiyməti borcumdan çoxdur. Ha, narahat olma da. Sən evi keçirt mənim adıma. Mən sənə bir otaqlı, qəşən xudmanı bir dənə ev olacaq. Açmaya da pulun qalacaq. Danışın. Hər şey yerindədir. Deməli, sabah gəlirsiniz notarusa. Bir dənə qol çəkirsiniz, bəs salam. Amma yəni, heç kimi narazılığı olmasa da. Kim narazı olasın ki? Alan burada, satan burada. Sattım, getdi. Bax, gözəl. Xeyir olsun. Sağ ol. Necə yəni sattım? Ataş! Ay Ataş! Haradaydın? Uşaqlarla görüşürdüm Sadəqət xala. Aşağı düşmüşdüm. Ataş, bir şey soruşmaq istəyirəm. Buyur Sadəqət xala.
bayaq atan stolun üstündə 200 manat pul qoyub. Sən onu götürməmsən? Mən götürmüşüm sədaqət qala. Uşaqlara borcum var ya, dedəmə aşağı düşmüşdüm. Elə ona görə borcum verirdim. Nənəmdən alıb qaytaracağım. Lazım deyil, narahat olma. Nə vaxt lazım olanda mənə de, çəkinmə. Çox sağ ol sədaqət qala, ya kömək eləyim. Lazım deyil, gəl. Deməli, sən sədaqətin yanında qalırsan. Dördü bas. Bu heç yaxşı olmadı. Sədaqət imkan verməyəcəyim mənim istədiyimi həyata keçirdim. Ona görə də mən nəsə eləməliyəm. Aliyə, səndən bir söz soruşmaq istəyirəm. Buyurun, Şura xanım. Bir dəfə Sədaqət mənə demişdi ki, o rəhmətə gedən arvad var, Gülarə. Onun gəlini Sədaqəti rəhmətliyin evinə aparmışdı. Demək, o gəlin də nəsə bilir də, elə deyil. Mənə o gəlinin telefon nömrəsi lazımdır. Sən nə gəzirsən burada? Darıxmışam sənin üçün. Gəldim sənə dəyməyə. Lazım deyil mənə dəyməyə. Bir də bura daha gəlmə. Bu nə hörmətsiz idi mənə qarşı. Keçən səfər mənə pləkanın üstündə boğurdun. Güclə gəlib mənə aldılar sənin əlindən. Mən yazığı. Qorxmursan başı oynacaq. Sən mənə heç nə elə bilməzsən. Mən səndən qorxmuram. O əvvəllər idi. Nə isə. Ataşanı. Hanı atar? Mən nə bilim. Evindədir yəqin. Öz gözlərimlə gördüm axı. Gördüm ataşla sən ikimiz girdiz bu evə. Hanı atar? Yorğundu yatıb. Ataşı nə edirsən?
Et. Ataşı yaxın durma. Ona bir şey eləsin. Bak bu əllərimlə səni boğaram. Ataşdın? Ataşla işim yoxdur. Bu da səninlə deyişim. Səninlə deyişim. Sən. Oy. Başladığım bir işi vaxtı ilə sona çatdırmamışam. İndi onu bitirməliyəm.